Ve biz Azerbaycan Demokrat Rifah Partiyası aprelin 12-sinde saat 3'de Rusya səfirliyinin karşısında piket keçirməkdə ısrarlıyıq ve bu piketi keçirmək için bütün kanuni, hüquqi, sivil qaydalardan da istifadə edir. Azərbaycan Demokratiya və Rifah Partiyası aprelin 12-si saat 3-də Rusiya səfirliyi qarşısında piket keçirmək qərarı alıb. Bununla bağlı Azərbaycan Demokratiya və Rifah Partiyasının sədri professor İqtisad elmləri doktoru Qubadi Badoğlu Kanal 13-ün efirində yayınlanan Rüfət Muradlı ilə açıq söz verilişində canlı bağlantı ilə qonaq olarkən ətraflı açıqlama verib. Sədr bildirib ki, Azərbaycan Demokratiya və Rifah Partiyası Ukraynanın Buça, o cümlədən digər şəhərlərində kütləvi qətl törədən Rus ordusunun sülh məramlı olması ilə razılaşmır və Rus ordusunun Qarabağdan çıxmasını tələb edir. Qubadi Badoğlu həmçinin piketi keçirmək üçün bütün qanuni, hüquqi, sivil qaydalardan istifadə edəcəklərini və piketlə bağlı Bakı Şəhər İcra Hakimiyyətinin də məlumatlandırıldığını əlavə edib. Qeyd edək ki, Bakı Şəhər İcra Hakimiyyəti piketin keçirilməsinə icazə verməyib, lakin Azərbaycan Demokratiya və Rifah Partiyası hər iki halda piketi keçirmək qərarına gəlib. Amma bizim Ukrayna, Rusiyanın Ukrayna təcavüzü ilə bağlı mövqeyimiz bəllidir. Azərbaycan Demokratiya və Rifah Partiyası bu təcavüzü pisləyir və biz təbii ki, eyni zamanda hesab edirik ki, bugün Azərbaycan Demokratiya Rifah Partiyası olaraq Qarabağdan təcavüzkar Rus ordusunun çağırması ilə bağlı mövqeyimizi qoymalıyıq, səsləndirməliyik. Bu hesab eləmirəm ki, biz bugün mövqe qoyduq, bugün də baş verəcək, amma düşünürəm ki, mövqe qoymaq lazımdır, baş verməsi üçün də prosesin, belə deyək ki, davam etməsi üçün də çalışmaq lazımdır və biz Azərbaycan Demokratiya Rifah Partiyası aprelin 12-sində saat 3-də Rusiya səfirliyinin qarşısında piket keçirməkdə israrlıyıq və bu piketi keçirmək üçün bütün qanuni, hüquqi, sivil qaydalardan da istifadə edəcəyik və indiyə qədər ki fəaliyyətimizdə də həmişə də biz buna söykənmişik və buna rəğmən də elə Bakı Şəhər İcra Hakimiyyətini də məlumatlandırmışıq. Mən sizə qeyd elədim ki, piketin şüarları birbaşa bugündən səsləşən suallardır, zərurətdən irəli gələn məsələlərdir. Yəni biz müharibəni dayandırın şüarını ortaya qoymuşuq. Biz müharibə cinayətlərinə son qoyun. Biz eyni zamanda Buçada və Ukraynanın digər ərazilərində dinc əhalinin kütləvi qətlini törədən Rus ordusunu sülh məramlı olması ilə razılaşmırıq. Bu mövqeyini qoyuruq və Rus ordusunun Qarabağdan çıxmasını tələb edirik.